Dövlət İmtahan Mərkəz tərəfindən 10 və 11 iyun tarixlərində ümumi və tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçiriləcək. Hazırda imtahanlarda iştirak edəcək nəzarətçilər, imtahan rəhbərləri, mühafizə məktəbçiləri ilə onlayn şəkildə təlim seminarları keçirilir. İmtahan zallarında abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün zəruri şərait yaradılır. Pandemiya şəraitinin tələblərinə uyğun olaraq imtahan binalarında bir sıra profilaktik tədbirlər həyata keçilibdi. Binaların və otaqların dezinfeksiyası aparılıbdı. İmtahan iştirakçıları tibbi maska ilə mütləq şəkildə imtahana gəlməlidilər. Təhlükəsizliyin təmin edilməsi məqsədi ilə imtahan günündən 2 gün əvvəl bütün binalara təkrar baxış keçiriləcəkdir və binalar möhürlənməklə Daxili İşlər Nazirliyi Baş Məruzə İdarəsinin əməkdaşlarının mühafizəsində veriləcəkdir. Ehtiyat tədbirləri çərçivəsində imtahan binasına da olan iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılacaq və zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunacaqdır. İmtahanlar dediyimiz kimi 10-nda və ayın 11-ində keçiriləcəkdir. 39 şəhər və rayonda bu imtahanlar da 9-cingi buraxılış imtahanları, 11-cingi buraxılış imtahanları, cari və əvvəlki il məzunları üçün qəbul imtahanları kolleclərə və Azərbaycan dillər fərqli dildə alan, təhsil alan şagirdlər üçün dövlət dili kimi Azərbaycan dili imtahanları keçiriləcəkdir. İmtahanlar saat 100-də başlanır. İmtahana buraxılış vərəqəsi, şəxsiyyəti təsdiq edən sənədi və sağlamlıq haqqında bəyannaməni mütləq imtahan iştirakçıları imtahana gətirməlidir. Sağlamlıq haqqında bəyannaməni onlar imtahana buraxılış vərəqəsi ilə bir yerdə çap edirlər. Xatırladaq ki, imtahanların keçirilməsi üçün qeyd olunan şəhər və rayonlarda ümumilikdə 197 imtahan binası, 3284 imtahan zalı ayrılıb. Yanın 10-nda keçiriləcək imtahanlarda 25597 şagird, Yanın 11-də keçiriləcək imtahanlarda isə 17021 nəfər abituriyent olmaqla ümumilikdə 42618 nəfərin iştirakı nəzərdə tutulur.